آی قاده جزد فاطمه جونه حضرتی ببی یارانی مزار Yanar evlat ferağında çeker mühnet atam yazıp Yanar evlat ferağında çeker mühnet atam yazıp Gece gündüz eder nala görer firgat atam yazıp Bütün alem ışıklansa könüller nura gerg olsa Işıqlanmaz bir an qəlbən qalar zülmət Atam yazır Atam çəkmiş müsibətlər deyil çari hər insanı Bilir tanrım nələr çəkmiş uzun müddət Atam yazır Gələr bəzən xəbər məndən pulu olmaz girər borca Özündən qat-qat əzikdən çəkər minnət Atam yazır Gecə dərddən yata bilməz yerindən hövlünə qalxar Durub mənlə ürəyində edər söhbət Atam yazır Oğul dərdi büküb qəddin Ağartıb saçların bir vaxt Alıb piranilərdən də bətər surət Atam yazır Baba Allah rəhimkardır Edər bir gün səni azad Gedə qalmaz bu mühənətlər. Olar rahat. Atam yazır. Baba alışda cəmatılar.